Oktyabrın 31-də British Council və Təhsil Nazirliyinin Sabah qrupları layihəsinin təşkilatçılığı ilə tələbələr üçün keçiriləcək Your English Voice adlı ingilis dili müsabiqəsinin rəsmi açılış mərasimi baş tutub. Tədbirdə çıxış edən Təhsil Naziri Ceyhun Bayramov hazırda yerli ali təhsil müəssisələrinin xarici universitetlərlə birgə həyata keçirdiyi mübadilə proqramları tələbələrin dil biliklərinin daha da yaxşılaşmasına imkan yaratdığını bildirib. Sabah qrupları ilə bağlı ətraflı məlumat verən Ceyhun Bayramov, ali təhsilin keyfiyyətinin yüksəldilməsində layihənin xüsusi rolunu vurğulayıb və qeyd edib ki, layihə hazırda 2400-dən çox tələbəni əhatə edir. Bugün tələbə sadəcə universitet daxilində biliyə yiyələnməklə kifayətlənməli deyil, həmçinin ictimai həyatda fəallıq göstərməlidir. Müsabiqənin iki ölkənin təhsil müəssisələri arasında səmərəli əməkdaşlıqların qurulmasına və mövcud əməkdaşlıqların möhkəmləndirilməsinə öz töhfəsini verəcəyinə inanıram. Böyük Britaniya Baş Nazirinin Azərbaycan üzrə ticarət elçisi Baronessa Emma Nicholson da öz növbəsində ingilis dilinin öyrənilməsində British Council təşkilatının fəaliyyətini yüksək qiymətləndirib. Baronessa Emma Nicholson'un sözlərinə görə müsabiqə ölkələr arasında əməkdaşlığa töhfə verəcək. Birinci yerin iki qalibinə British Council tərəfindən Böyük Britaniyanın aparıcı yay məktəblərindən birində 2 həftəlik ingilis dili kursu imkanı yaradılacaq. İkinci və üçüncü yerin qalibləri isə müxtəlif hədiyyələrlə təltif olunacaqlar. British Council təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Samir Şah da deyib ki, ilk dəfə keçirilən müsabiqədə ali təhsil müəssisələrinin 2 və 3-cü kurs tələbələri iştirak edə bilərlər. Your English Voice müsabiqəsinin təşkil olmasının əsas məqsədi tələbələr arasında sağlam rəqabət mühitinin yaradılması yolu ilə ingilis dilinin öyrənilməsinə, eləcə də müxtəlif tipli bilik yarışlarına olan marağın artırılmasıdır.